Salam. Bu dərsimizdə biz keçən dərsdə öyrəndiyimiz if funksiyasını çalışmalarla, tətbiqlərlə bir qədər möhkəmləndirməyə çalışacağıq. Niyə məhz if funksiyası? Çünki if funksiyası Excel-də hesab əməllərində ən çox istifadə olunan funksiyalardan biridir. Dərsimizi sadə bir if əməli ilə başlayacağıq. Burada fikir verirsinizsə kiçik bir cədvəlimiz var. Bu cədvəli mən imtahanı nəzərdə tutaraq qeyd eləmişəm. Şagirdin adını qeyd eləmişəm. İmtahandan topladığı balı qeyd eləmişəm. Bir də şərtə görə keçib keçmədiyini qeyd eləmişəm. Şərtimiz burada belədir. Balı 50-dən böyük olanlar imtahandan keçmişdir. Yəni, balı 50-dən böyük olanları biz şərtdə keçid olaraq qeyd eləyəcəyik. 50-dən kiçik olanlar keçmədi olaraq qeyd eləyəcəyik. Buradakı mən tətbiq elədiyim funksiyanı ləğv eləyirəm və yenidən birinci nəticədə dayanaraq formulasından if funksiyasını çağırıram. Bizim burada şərt bölümümüz var. Şərtə uyğun olaraq, doğru cavab olaraq nə göstərsin? Şərt ödənilmədikdə hansı cavabı göstərsin? Seçimlərimiz var. Bunu sadalamaqda məqsədim olduğu üçün bir daha yadınıza salım. Şərtimiz belə idi. Balı 50-dən böyükdürsə, ona görə şərti quranda burada əvvəlcə bal xanasını seçəcəyik. Böyükdür, 50 deyəcəyik. Əgər bu şərt ödənilirsə, nə yazsın? Keçdi yazsın. Əgər bu şərt ödənmirsə, onda nə yazsın? Keçmədi yazsın. OK dedim. Baxın, keçmədi deyə qeyd elədi. Digər xanalarda bir-bir durub yenə funksiyanı qeyd eləyəcək. Amma mən bunun əvəzinə nə edirəm? Double click eləyirəm xananın aşağı sağ küncündə və digər xanalara da bu funksiyanı tətbiq eləmiş oldum. Başqa necə eləyə bilərdim? Əvvəlki bir üsulu sizə deyim. Sürüşdürmə üsulu ilə aşağı sağ küncdə durub xananı seçdikdən sonra aşağı sağ küncdə dayanıb aşağıya doğru funksiyanı sürtüyərək tətbiq eləyə bilərdim. Yəni hər iki üsul da eyni nəticəni vermiş olacaq. Burada fikir verirsinizsə, baxmayaraq ki, Atilanın balı 50-dir, nəticədə o imtahandan keçməmiş hesab olunur. Biz əgər istəsək ki, 50 balı da imtahandan keçmiş kimi qəbul eləyək, onda nə eləyəcəyik? Baxın, burada funksiyanı tətbiq elədiyim xanada dayanıb, F2 vururam, funksiyanı xananın daxilində açdım. Burada böyükdür işarəsindən sonra bir də bərabər işarəsi qeyd edirik. Yəni, böyükdür, bərabərdir, 50 olarsa keçdi, əks halda keçmədi olaraq qeyd eləsin və Enter deyirəm. Bu dəfə keçdi olaraq burada qeyd eləyir. Amma fikir versəz, burada aşağıda Kübra adlı şagirdin nəticəsi 50-dir, amma keçmədi qeyd eləyib. Niyə? Çünki biz hələlik burada etdiyimiz dəyişikliyi aşağıya tətbiq eləməmişik. Tətbiq eləmək üçün yenidən burada double click eləyirəm. Baxsanız, artıq burada da Kübranın nəticəsinə görə keçdi deyə qeyd eləmiş olur. Bu if funksiyasının sadə bir tətbiqi idi. Digər bir tətbiqə baxaq. Tutaq ki, belə kiçik bir cədvəlimiz var. Sadə bir cədvəlimiz. Bu cədvəldə hansı məlumatlar qeyd olunub? Əldə edilmiş məbləğ, vergi, yəni nə qədər vergi ödürük əldə etdiyimiz məbləğdə, xərclərimiz nə qədərdir? Və aşağıda iki dənə ayrı-ayrı xanamız var. Birində qazanc xanamızdır. Qazancda 2900 manat qeyd olunub. Çünki əldə edilmiş məbləqdən vergi və xərci çıxdıqdan sonra 2900 manat qazanc qalır. Amma ziyan xanasında heç nə qeyd eləməyib. Buradakı əldə edilmiş məbləği mən dəyişirəm. Tutaq ki, bura 2000 yazıram. Onda biz 100 manat ziyan eləmiş oluruq. Qazanc ziyan xanasında bu görsənir, 100 manat ziyan eləmiş oluruq. Fikir verdiyiniz kimi, artıq məlumat qazanc xanasında yox, ziyan xanasında olunmuş. Bunu necə əldə elədik? Necə tətbiq elədik? Onu göstərəcəyəm.
Əvvəlcə burada olan funksiya tətbiqini ləğv edirik. Və daha sonra qazanc xanasında durub şərtə görə if funksiyasını tətbiq edəcəyik. Şərtimiz necədir? Əgər qazanc ziyan xanasındakı, yəni burada məlumat sıfırdan böyükdürsə, onda həmin məlumatı qazanc xanasına yaz. Yəni birinci şərtimiz belədir. Əks halda ziyan xanasına. Yəni sıfırdan kiçikdirsə, onda hara yaz? Ziyan xanasına. Bir də təkrar edirəm. Əgər qazanc ziyan xanasındakı məlumat sıfırdan böyükdürsə, qazanc xanasına. Əks halda ziyan xanasına, yəni bura yaz. Əvvəlcə qazanc xanasında dururam. Şərtimi qeyd eləyəcəm. Şərtimi qeyd etmək üçün yenə logical-dan if funksiyasını çağırıram. Qazanc ziyan xanamız buradır. Buranı seçirəm. Böyükdür, böyükdür, sıfır yazacağım. Əgər elədirsə, onda doğru cavaba, yəni bura nə qeyd eləsin? Qazanc ziyan xanasındakı məlumatı. Əks halda boş buraxsın. Boş buraxması için de 2 dırnaq işarəsi atıram bura. OK deyirəm. Baxışsa, buranı boş buraxdı. Ziyan xanasında da təqribən eyni cür bir funksiya quracaq. Ziyan xanasında dayanırıq. Logical bölümündən if funksiyasını çağırırıq. Bu dəfə nə deyirik? Əgər qazanc ziyan xanasındakı məlumat bayaq sıfırdan böyüdür, əks halda isə sıfırdan təbii ki, kiçik olacaq. Sıfırdan kiçikdirsə, yəni qazanc ziyan xanasını seçirik, kiçikdir sıfır isə, onda nə edəsin? Doğru cavaba qazanc ziyan xanasındakı məlumatı göstərsin, əks halda yenə boşluq buraxsın. İki dırnaq işarəsi atıram ora. Və OK deyirəm. Fikir verirsə, məlumatımız ziyan xanasında görsəndir. Yenidən bir də yoxluyuram. Bura tutaq ki, 3500 yazıram. Enter dediyim zaman qazanc ziyan xanasındakı məlumat 1400-dür. Sıfırdan böyük olduğu üçün qazanc xanasında görsənmiş oldu. Digər bir tətbiqə baxaq. Burada hazırladığımız cədvəldə şirkət adları mövcuddur. Faktura nömrələri vardır. Həmin fakturaların məbləğləri vardır. Bu fakturalara görə əgər güzəşt ödəniləcəksə güzəşt xanası vardır və güzəşt varsa sonda nə ödəməlidir? Ona görə bir bölüm düzəltmişik. Şərtimiz burada qeyd olunub. Şərtimizin mən bir hissəsini qeyd eləmişəm. Yəni birinci hissəsini daha doğrusu qeyd eləmişəm. Nədir şərtimiz? Əgər faktura məbləği, yəni bu məbləğ, faktura məbləği böyükdür 10.000 isə 10% güzəşdirdir. Şərtimiz sadəcə bu olsa, çox rahat bir şəkildə biz nə edəcəyik? Logical-dan if funksiyasını çağıracaq. Ondan sonra faktura məbləğini seçəcəyik. Böyükdür 10.000 isə, böyükdür 10.000 isə faktura məbləğini vur 10% deyəcəyik. Faktura məbləğini vur 10%. Əks halda sıfır, yəni heç nə güzəşt eləmə deyəcək. Ya da iki dırnaq işarəsi qoyub boş buraxa bilərdik. Mən sıfır yazdım, OK dedim. Beləliklə, faktura məbləğimiz 10.000-dən böyük olduğu üçün 10% güzəşt eləmiş olacaqdı. 21.000-in 10% 2.100 manat idi. Bunu yenə burada double click eləyərək digər xanalara da tətbiq eləmək olar. Boş olanlar hamısı 10.000-dən kiçik olan məbləğlərdir. Diqqətli olsanız, 2500, 1200 və s. Amma burada bizim şərtimiz bir dənə deyil. Yəni, fikir versəz, mən burada 10%-dən sonra nöqtələr qoymuşam. Yəni, bu şərti biraz çoxaldacaq. Birinci şərtim tutaq ki, belə olsun. Əgər faktura məbləği 10.000-dən böyükdürsə, 10% güzəşdir. Əgər faktura məbləği 20.000-dən böyükdürsə, 20% güzəşt elə. Əgər faktura məbləği 30.000-dən böyütürsə, 30% güzəşt elə. 40.000-dən böyütürsə, 40% güzəşt elə. Bu rəqəmlərin üstündə niyə dayandım belə? Yəni, 1, 2, 3, 4 dənə şərt dedim. İndi bu 4 şərti biz logical-dan if funksiyasını, seyirbazını çağırmaqla tətbiq eləyə bilməliyik. Çünki bizim burada cəmi bircə dənə şərt xanamız var. Bax, şərt xanamız burada cəmi bircə dənədir. Yəni, birinci şərti yazdıq, fərz eləyək, böyükdür 10.000 isə 10% güzəşdirilər.
Bəs digər 3 şərti necə qeyd eləyəcəyik? Onu burada qeyd eləyə bilmərik. Ona görə də biz funksiyanı, if funksiyasını burada manual olaraq tətbiq eləyəcəyik. Yəni hər bir məlumatı özümüz əlimizlə bir-bir yazacağıq. Onun üçün əvvəlcə bərabər işarəsini qoyuruq. Daha sonra isə if yazaraq, if funksiyasını bu şəkildə proqramın köməyi ilə çağırmış oluruq. Tətbiq edəcəyimiz funksiyaya, if funksiyasına çoxlu şərt olduğu üçün bəzən iç-içə if funksiyası da deyirlər. Yəni birdən çox if funksiyasının tətbiqi kimi qəbul etmək olar. If funksiyasını çağırdıqdan sonra şərtimi qeyd eləməliyəm. Birinci şərtim necə idi? Faktura məbləği böyükdür, olmayacaq. Faktura məbləği buradır. Bu xananı seçdim. Burada düşdü. Böyükdür. Böyükdür. 10.000 isə. 10.000. 10.000 isə. Nə üçün 10% yüzləşdirəsin? Mən şərtimi yazdım. Şərti tamamlamaq üçün burada diqqətli olmaq lazımdır. Köməkçi hissədə, bildiriş hissəsində fikir versəz. Şərt, doğru cavab, yanlış cavab. Bunlar bir-birindən vergül vasitəsindən ayrılır. Burada olduğu kimi də hansı xarakterlə biri digərindən ayrılırsa onu tətbiq etmək lazımdır. Yəni burada hal-hazırda vergüldür. Ola bilər ki, siz öz kompüterinizdə istifadə edən zaman bu nöqtəli vergüldür ola bilər. Şərti tamamlamaq üçün vergül işarəsini qoyuram. Yəni burada nə dedim? Faktura məbləği 10.000-dən böyükdürsə isə vergülü bir isə kimi qəbul edə bilərsiniz. Onda neynəsin? İkinci doğru cavaba keçirəm. Onda faktura məbləğindən 10% yüzləşdiriləcək. Yəni faktura məbləğini vurdum 10%-a. Əks halda, yəni bunu da tamamladım. Artıq bundayam. Artıq burada əks haldanı yazmayacağam. Niyə yazmayacağam? Əks haldanı saxlayacağam sonuncu şərtdən sonraya. Yəni bu dördüncü şərtdən sonraya. Bunu necə başa düşürəm? Mən bunu cümlə ilə sizə ifadə eləyəcəyim. İfadə etdiyim cümlədə diqqətli olsanız, mən əks halda fikrini lap sona saxlayacağam. Diqqətli olun, cümləni səsləndirirəm. Əgər faktura məbləği 10.000-dən böyükdürsə 10%, 20.000-dən böyükdürsə 20%, 30.000-dən böyükdürsə 30%, 40.000-dən böyükdürsə 40%, güzəşt elə, əks halda güzəşt etmə. Yəni bu əks halda fikir verirsə bir dəfə səsləndirdim lap sonda. Ona görə də burada mən əks haldanı qeyd eləməyəcəyəm. Onun yerinə ikinci şərti çağıracağım. Birinci şərtim çünki tamamlandı. Əgər faktura məbləği 10.000-dən böyükdürsə 10% güzəşt et. İndi ikinci şərtimi çağırmaq üçün yenə if funksiyasına müraciət eləyəcəyəm. If funksiyasını seçdim. Yenə faktura məbləği böyükdür 20.000 isə, böyükdür 20.000 isə isəni burada işarə elədim. Yəni şərt bölümünü bitirdim. Onda nə? Faktura məbləğindən 20% güzəşt elə. 20% güzəşt elə. Bunu da tamamladım. Digər bir şərtimi çağırıram. Yenə if dedim. If. Əgər faktura məbləği böyükdür 30.000 isə, 30.000 isə, 30.000 isə şərtimi bitirdim. Onda nə? Faktura məbləğindən 30% güzəşt elə. 30% güzəşt elə. Və sonuncu şərtimi çağırıram. Yenə if dedim. Əgər faktura məbləği böyükdür 40.000 isə, onda faktura məbləğindən 40% güzəşt elə. Vurdum 40-a. 40% güzəşt elə. Əks halda, yəni şərtim bitdiyi üçün sonuncu da əks halı qeyd edirəm. Əks halda 0 qeyd edirəm. Yəni heç nə güzəşt eləmə. Bu 0-ın yerinə yenə dırnaq işarəsi, iki dırnaq işarəsini istifadə edə bilərdim. Amma bunu eləmirəm. Boşluq görsənməsin. Orada indi siz görəcəksiniz. Manat vahidi ilə ifadə, pul vahidi ilə ifadə elədiyim üçün manat sözünün qabağında sadəcə minus qoyacaq. Yəni heç bir məbləğ göstərilməyəcək. 0 olaraq işarələdim əks haldakı məlumatımı və sonla buradan irəliyə doğru bir-bir if funksiyalarını bağlayıram. Möhtərizələrini 1, 2, 3,
4 dənə bağladım və enter deyirəm. Burada fikir verirsinizsə 2100 manat birinci fakturamızdan güzəşt eləmiş oldu. Aşağıya tətbiq eləmək üçün yenə yapışıb aşağıya doğru sürtləyə edə bilərəm və yaxud da burada double click edərəm və bütün cədvələ tətbiq eləmiş olaram funksiyamı. Burada fikir verirsinizsə 10.000-dən kiçik olanlardan, yəni ən az məbləğimiz 10.000 idi, 10.000-dən kiçik olanlardan heç bir güzəşt olunmadı. Yerdə qalanlardan isə 10.000-dən, 20.000-dən, 30.000-dən, 40.000-dən böyüklüyünə görə onlara da faiz etibarilə güzəştlər olmuş oldu. Sonda ödəməlidir xanası. Bu xananı necə dolduracaq? Baxın, burada faktura məbləğimiz var, güzəştimiz var. Təbii ki, faktura məbləğindən güzəştimizi çıxacaq. Sonra yerdə nə ödənilməlidirsə onu qeyd edəcəyik. Bunu da manual olaraq yerinə yetirirəm. Bərabər işarəsini qoydum. Faktura məbləği xanasını seçirəm. Çıxaq, güzəşt məbləğini orada seçirəm, xanasını seçirəm və enter deyirəm. Bu məbləği almış oldum. Aşağıya doğru yenə tətbiq eləmək üçün double click eləyirəm burada və məbləği aşağıya doğru tətbiq elədim. Burada fikir versəz, güzəşt olmayanlar eyni cür qalıbdır. Bu xananı doldurarkən bir şey də nəzərinizə çatdırım. Burada fikir verirsəm, mən məbləğlərin özlərini yazmadım. Xanalarını seçdim. Yəni, buranı ləğv edirəm, bir də tətbiq eləyəcəm. Yəni, mən belə də əslində yaza bilərdim. Bərabərdir. Məlumatı özüm əldə girərdim. Yəni, xanadakı verilən məlumatı girərdim. 21.000 yazardım. Çıxaq 2100 yazardım. Enter deyərdim. Eyni məbləği almış olardım. Amma bunu formul olaraq, hesablama olaraq digərlərinə tətbiq edə bilməzdim. Double click etdiyim zaman bütün xanalarda eyni məlumat olacaq idi. Niyə? Çünki mən burada xananı seçərək hesablama aparmamışam. Xanada verilən məlumatı seçərək hesablama aparmışam. Hər xanada da eyni məlumatı hesablamışamsa, onda eyni məlumat çıxmış olacaq. Hesablamalarda ona görə heç vaxt xanadakı məlumatı yazaraq hesablama etmirlər. Nə edirlər bunun əvəzinə? Bunun əvəzinə xananın özünü seçərək oradakı məlumatın hesablanmasını, verilənin hesablanmasını təmin eləmiş olurlar. Belə olduğu zaman aşağıya doğru sürtlədiyimizdə burada xana məlumatları hər dəfə bir pillə aşağı düşdükcə dəyişir. Yəni burada F4 çıxaq C4-dürsə, baxın, F4 çıxaq C4-dürsə, digərlərinə tətbiq edeyim. Burada F5 çıxaq C5-dir. Bir digərinə baxsaq əgər, burada F6 çıxaq C6 olaraq qeyd olunubdur. Bu qədər. Bugünkü dərsimizdə mən çalışacağım sizə if funksiyası tətbiqləri ilə bağlı bir neçə sadə çalışma göstərim və if funksiyasını necə tətbiq edirik, onu göstərmiş olum. Sonuncu, bu üçüncü əməlimizdə biz mürəkkəb if funksiyasından, yəni iç-içə olan if funksiyasından da istifadə etdik. Əgər bəyəndiniz və əgər müəyyən bir fikirləriniz varsa dərsin izahına görə səhifəmizdə izah bölümü, şərh bölümündən öz fikirlərinizi yaza bilərsiniz və bizə dəstək olmaq üçün abunə olub videolarımızı izləyib, öyrənib, bəyənə bilərsiniz. Sağ olun.